Mən xatirələrlə yaşadım. Sən necə oldun? Mən xatirələrlə yaşadım, sən necə oldun? Səndən sonra bildim mi nələr çəkdi bu insan? Heç bircə dəfə sən mənim haqqımda düşündün? Bildin necə tənhadır, necə təkdi bu insan? Rəhm eyləmədən canımı ateşlərə attın. İndi daha axtarma, yanıb küldü bu insan. Vurdun məni, yordun məni, yıxdın yerə getdin. Qurbanın olum, heç demədin, öldü bu insan. İllərlə qalıb, gözləri məhbus kimi yolda, azadlığa, xoşbəxtliyə həsrətdir bu insan. Sən qəlbimə qəm çəkməyi öyrətdin, əzizim. Hərçənd sənə sevməyi öyrətdi bu insan. Zülmətdə batıb, taleyimin ulduzu itdi. Öz bəxti üzündən qırılıb qaldı bu insan. Ruhum buza dönmüş bu soyuq davranışından. Bir kəlmə danışmır, elə bil laldı bu insan.